Milli Məclisdə tibbi sığorta haqqında qanuna dəyişiklik müzakirəyə çıxarıldı. Yeni təklifə əsasən işləməyən şəxslər də icbari tibbi sığorta haqqı ödəməli olacaqlar. Hətta ödənişi vaxtında etməyənlər üçün cərimə də nəzərdə tutulur. Lakin bu dəyişiklik işsiz və sosial həssas əhali üçün müəyyən suallar doğurur. Reportajımız var. Yeni qanun layihəsinə görə qeyri-formal şəkildə çalışan şəxslər, yəni əmək müqaviləsi olmadan gəlir qazanan və ya qeyri-sabit işləyən vətəndaşlar müəyyən olunmuş məbləğdə icbari tibbi sığorta haqqı ödəyəcəklər. Təxminən 16 manatlıq aylıq ödənişi vaxtında etməyənlərə isə 10% cərimə tətbiq olunacaq. Bir insanın rəsmi gəliri, sabit işi yoxdursa necə ödəniş etsin? Söhbət sabit işi olanlardan gedir ki, onlar qeyri-formal məşğulluqla məşğuldurlar. Formal məşğulluğa keçmək istəmirlər və bununla da dövlət büdcəsinə vergi ödəməkdən yayınırlar. Təbii ki, əgər belə şəxslər və şirkətlər varsa, bunlarla bağlı qanunvericilik səviyyəsində tədbirlər görülsün. Amma mənə belə gəlir ki, kimin sabit işi yoxdur və o insanların bu şəkildə sığortaya cəlb olunması, ödənişə cəlb olunmasını mən ədalətli hesab etmirəm. 10% cərimə də indi onlara tətbiq olunması da məntiqli görünmür mənə. Gəliri olmayan insana borc artırmaq, əlavə yük yaratmaq sosial həssaslıq prinsiplərinə ziddir. Ekspertlər isə bildirirlər ki, bu dəyişikliklər təkcə sosial deyil, həm də maliyyə baxımından ciddi nəticələr doğura bilər. İşləməyən şəxslərin sığorta ödənişləri 2026-cı ilin yanvarın 1-dən dayandırılacaq və bu büdcəyə təqribən yarım milyard manat qənaətə imkan verəcək. Elə kateqoriya insanlar var ki, bunlar ya iş axtarmırlar, işsiz kimi qeydiyyatda durmurlar və yaxud da qeyri-formal məşğulluqda faydalanırlar və yaxud da kənd təsərrüfatı ilə məşğul olurlar, lakin qeydiyyatlarını həyata keçirmirlər. Yəni faktiki olaraq nə işləyirlər, qeyri-formal şəkildə məşğulluqla faydalanırlar, müxtəlif formada qeydiyyatdan yayınırlar. Mütəxəssislər hesab edirlər ki, gəliri olmayan sosial həssas qrupa aid şəxslər üçün güzəştli və ya subsidiyalı ödəniş sistemi tətbiq olunmalıdır. Əks halda bu dəyişikliklər bir çox insanın tibbi sığorta xidmətlərindən kənarda qalmasına səbəb ola bilər.